Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün martın 24-ü, 2024-cü il. Buyurun, baxın, iki baş yanı balar neçə satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Gördüyünüz bu birinci nək, alaqara cinsindən olan nəkdir. Bir həftədir doğub, yanında bir dənə erkək balası var. Südü səhər axşam 14 litr, qiyməti 3200 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri olacaq. Buyurun baxın, əmcəklər də yumuşaq, sağmağa rahat bir maldır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Yanında bir həftəlik də erkək balası var. Əziz qardaşlar, gördüyünüz bu inək də birinci qarına doğub erkək balalı. Bu inək də təzə doğub, südü səhər axşam 14-13 litr, qiyməti 3200 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri olacaq. Buyurun baxın, real alıcılar buyursun, əlaqə saxlasın. Ünvan Cəlilabad rayonu. Kanalımıza da abunə olmağı unutmayın. Gördüyünüz kimi İvanovka cinsindən də bu inək, yanında bir dənə alaqara erkək balası var. Real alıcılar əlaqə saxlaya bilər. Ünvan Cəlilabad rayonu. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Əziz qardaşlar, əziz izləyicilər. Əmcəklər də yumuşaqdır. Sağmağa rahat bir maldır. Almaq istəyənlər əlaqə saxlaya bilər.